Gənclər və İdman Nazirliyinin kollektivi erməni terrorçularının Gəncəyə atdıqları raket hücumu nəticəsində valideynlərini itirən uşaqları himayəsinə götürüb. Bu barədə Nazirliyin mətbuat katibi Səmayə Məmmədova məlumat verib. 16 yaşlı Sevi və qardaşı 8 yaşlı Hüseyin valideynlərini itirdilər bu terror aktı nəticəsində və bunu nəzərə alaraq Gənclər və İdman Nazirliyi Sevili və qardaşı Hüseyini 18 yaşa çatana qədər aylıq 500 manat olmaqla cəmi, yəni 500 manat olmaqla onların təminat xərclərini öz üzərinə götürür.